Türkiye öz ərazisində beynəlxalq enerji qovşağının yaradılması sayəsində təxminən 45 milyard kubmetr təbii qaz ixrac edə biləcək. Energetika naziri Fatih Dönməz deyib. Dönməzin sözlərinə görə mərkəz bir növ enerji supermarketi olacaq və burada qazın tələb və təklif əsasında ticarət aparılacaq. Bugün teorik olarak baktığımızda Türkiye'ye 3 tane ülkeden Rusya, Azerbaycan ve İran'dan boru hattıyla doğal gaz getiriyoruz. 100 milyar metreküp'e kadar gaz getirip işleme imkanına sahibiz biz mevcut tesislerimiz, altyapımızda. Bunun 55-60 milyar metreküpünü kullanıyoruz. Diğer 40 milyar metreküpü aslında yurt dışına tekrar satılabilir.